İyunun 21 Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin təşkilatçılığı ilə Yaşıl Dünya naminə həmrəliyi ilə mövzusunda araşdırma müsabiqəsində iştirak etmək istəyən kütləvi informasiya vasitələri nümayəndələrinin maarifləndirmə sesiyası təşkil olunub. Tədbir Azərbaycan Dəmir Yolu Muzeyində keçirilib. Açılış nitqi ilə çıxış edən Azərbaycan Dəmir Yolları Mətbuat Katibliyi Şöbəsinin rəisi Sənubər Nəzərova iştirakçıları Azərbaycan Dəmir Yollarının inkişaf trendləri, COP29 öncəsi dayanıqlı inkişaf modelini seçən ölkəmizdə iqlim təşəbbüsləri və digər mövzular ətrafında məlumat verib. Tədbirdə Elm və Təhsil Nazirinin müşaviri Nicat Məmmədli çıxış edib. O, hansı ölkələrdə daha çox karbon emissiyası müşahidə olunduğunu, hansı ölkələrdə litium, kobalt, nikel kimi vacib enerji məhsullarının istehsal edildiyini iştirakçılara bildirib və onların suallarını cavablandırıb. Tədbirdə çıxış edən Sustainera şirkətinin təsisçi və baş direktoru İlkin Hacı bildirib ki, bugün dünyanın ekoloji problemlərinin araşdırması ilə məşğul olan alimlərin qarşısında duran əsas məqsəd içməli su probleminin həllinin yaxın gələcəkdə tapılmasıdır. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Sərnişin Daşımaları Departamentinin rəhbəri Azər Fəracov çıxışı zamanı bildirib ki, Azərbaycan Dəmir Yollarının 60% qədəri indiyə dək elektrikləşdirilib. İştirakçıların suallarını cavablayan departament rəhbəri vurğulayıb ki, COP29 tədbirinin həyata keçiriləcəyi dövrdə tədbir iştirakçılarının dəmir yolları ilə rahat səyahətinin təşkili üçün Yaşıl koridor açılması məsələsi müzakirə olunur. Lakin bu elə formada həyata keçirilməlidir ki, vətəndaşlar üçün çətinliklərə də səbəb olmasın. Maarifləndirici sesiyanın sonunda Medianın Müşahidə Şurasının üzvü Şəfəq Mehralıyeva bildirib ki, müxtəlif vəsaitlər hesabına əldə olunan resursların qorunması bugün inkişaf etmiş dövlətlərin qarşısında duran prioritet məsələdir. Bu məqsədlə dövlətlər arası müqavilələr, COP29 kimi tədbirlər və təşkilatların ekoloji mövzularda verdiyi təkliflər əsas vasitə hesab olunur. Tədbirin sonunda sesiyanın keçirilməsindəki əsas məqsəd COP29 öncəsi dayanıqlı inkişaf modelini seçən ölkəmizdə iqlim təşəbbüsləri və digər mövzular ətrafında təşkil olunacaq təlimlər barədə də məlumat verilib. JETUR, gələcəyə toxunmağı sevənlər üçün.